Azərbaycanda dövlət özəl tərəfdaşlığı çərçivəsində həyata keçirilən ilk pilot layihə hansıdır? Dövlət özəl tərəfdaşlığı çərçivəsində hazırda icrası nəzərdə tutulan ilk pilot layihə kimi dəniz suyunun duzsuzlaşdırılması yolu ilə içməli su istehsalı layihəsini qeyd etmək olar. Layihənin suyun keyfiyyəti, mövcud infrastrukturun vəziyyəti və ətraf mühit kimi faktorlar nəzərə alınmaqla Sumqayıt şəhərində həyata keçirilməsi planlaşdırılır. Eyni zamanda mövcud iqtisadi amilləri, eləcə də ölkənin su ehtiyatları ilə bağlı proqnozlarının nəticələrinə əsasən, əhalinin içməli su olan tələbatının artım potensialı nəzərə alınmaqla layihənin istehsal gücü günlük 300 min kubmetr təşkil edəcək.